Salam əziz dostlar, necəsiz? Hər gün bizim proqramımızda qonaq və yaxud da qonaqlar görürsüz. İstedadı olan hər bir kəs gəlib bizim proqramımızda iştirak edə bilir. Bölgələrdə istedadlı rəqs qrupları var ki, dostlar, bizə müraciət edirlər, biz də onların fəaliyyətini işıqlandırırıq. Bugün Şimal bölgəsində olan Art rəqs qrupu qonağımız olacaq. Onlar Xaçmazın Xudat şəhərindən gəliblər. Siz bu mənəm rubrikasını izləyin, daha sonra onlarla birgə olacaq.
Aferin uşaqlar hər birinizə. Minnətdaram. Buyurun, gəlin əyləşin. Bu gözəl rəqsə görə ilk olaraq minnətdaram. Mənə elə gəlir ki, tamaşaçılarımız da mənim kimi yerində dayana bilmirdilər və sizinlə birgə rəqs edirdilər. Çox sağ olun, möhtəşəm rəqs idi. Və təqdim edeyim, əziz tamaşaçılarımız, bugünkü qonaqlarımız Art Rəqs qrupunun üzvləri və bədii rəhbəri Bayramov Qazaxmeddi. Hər birinizi salamlayıram və istərdim ki, bir-bir tanış olaq. İlk olaraq sizdən başlayaq, Qazaxmed müəllim. Bu rəqs qrupu haqqında məlumat verin bizə, sonra dostlarımızla da danışarıq. Əvvəla hamını salamlayıram, bizi izləyən tamaşıçıları sizi salamlayıram. Çox sağ olun ki, dəvətlədiniz bizi. Bizim rəqs qrupumuz fevral ayından fəaliyyət göstərir. Fevral ayından sıfırdan başlayan uşaqlardır. Bir il tamam olmayıb. Aha, yeni. Yeni qrupdur. Yeni inşallah, alətlər inşallah bizdə qabaqda. Aha, neçə, hal-hazırda neçə nəfər uşaq var bu rəqsdə? Hal-hazırda 10 nəfər uşaq var burada. 10 nəfər, aha. Bəli, bu rəqsdə. İndi o birisi ikinci rəqsdə olacaq inşallah bizim, orada da 2 nəfər yenə qatılacaq. Aha, nə gözəl, onlarla da tanış olacaq. İlk olaraq elə bu dostlarımızla tanış olaq, sonra söhbətimizi davam edəcək. Qrupun ən balaca üzvlərindən biridir, hə? Buyur, səni tanıyaq. Adın nədir? Tahir. Necə? Tahir, neçə yaşın var? 6. 6 yaşın var. Tahir, necə gözəl rəqs eləyirdin. Çox bəyəndik hər birimiz sənin rəqsini. Afərin sənə. Və neçə aydır bu rəqs qrupundasan? Yadından çıxdı, hə? Yaxşı, növbəti qızımızla tanış olaq. Yadına sal, soruşacağım birazdan. Hər kəsə salamlar. Mənim adım Fatimədir. 11 yaşım var. Mən 1 ildir ki, bu rəqsdir. Bir il artıq olmayıb, hələ ki, bir il olacaq. Aha, sən də, yəni, ilk başlayanlardansan. Aferin sənə. Buyur. Mənim adım Aylindir, 12 yaşım var. Aha. Və növbəti qızımıza ötür mikrofonu. Salam, mənim adım Rüqəyədir, 8 yaşım var. Aha. Hamıza salamlar. Mən Məmmədova Qəmzə. 7 aydır rəqsə gedirəm, 9 yaşım var. Aha. Salam, mənim adım Asifdir, 14 yaşım var, 7 aydır. Rəqslə məşğulsan, aha. Salam, mənim adım Turandır, 12 yaşım var, 7 aydır rəqslə məşğul olur. Hamısına salam, mənim adım Renatdır, mən də 7 ay rəqslə məşğul olurum. Salam, mənim adım Sadiqdir, mən də 7 aydır rəqsə məşğul oluram və 12 yaşım var və çox şadam ki, belə bir məşğuliyyət özümü seçmişəm. Aha, çətin deyildi Sadiq ilk vaxtla. Heç çətinlik çəkmirdi. Xeyl, belə çox şadam ki, belə bir özümü məşğuliyyət seçmişəm. Sevirsən yəni, rəqslə məşğul olma. Afərin sənə və bu dostumuzla da tanış olaq. Salam, mənim adım Xəlifədir. Mən də rəqs, marağım çox idi rəqsə, onun üçün bu rəqsi, sırf bu rəqsi seçdim və çox da şadam bu rəqsi seçdiyim üçün. İlk vaxtlar kim apardı səni, bax, art rəqs qrupuna? Yəni, anamma apardı, yoxsa özümmü evdə müraciət elədi ki, belə bir rəqs qrupu açılır, yeni fəaliyyətə başlayır, mən də istəyirəm. Anam özü gördü rəqs qrupunun açıldığını və mən də ora dəvət eləmək istədi. Mən də etiraz etmədim və həmin dəqiqə qəbul etdim. Özümün də çox marağı var idi rəqsə. Aha, həvəsim var idi və belə təklifi dəyərləndirdin deyək. Başqa rəqsləri bacarırsınız. Mən bildiyimə görə, Qazaxmed müəllim, sizin hələ ki bu art rəqs qrupu ləzginka rəqslərini öyrədirsiniz. Yəni, qarşıda belə bir planınız varmı ki, başqa xalqların da rəqslərini öyrədəsiniz? Hal-hazırda bu tələbat Qafqaz rəqslərinə çox olduğuna görə, sırf Qafqaz rəqsi istədilər, ondan başlayaq. Amma inşallah, qanışını biz hələ milli rəqsində, milli rəqsləri, digər xalqların rəqslərini inşallah keçərik. Aha, hələ ki, yəni siz təksiz də rəqs müəllimi olaraq, düzdürmü? Uşaqların sayı artdıqca, hər halda müəllimlərin də sayı artacaq. Və əlavə eləmək istədiyiniz bir sözünüz varmı? Əlavə elədiyim, mən Leyla xanıma təşəkkür eləmək istəyirəm. Bizim Xudat rəqs mərkəzinin öz fəaliyyətimizi biz bir yerdə açdıq. Çox sağ olsun uşaqlar, gənclər, yeni yetmələri inşallah biz dəvət elədik. Çox da şadam ki, uşaqların bir yerdə vaxtımızı keçiririk, şən. Əvvəl rayəmiz açılır, inşallah da uşaqlar ən yaxşı gəncləri mən dəvət edirəm rəqsə və
Mədə yaxşı olsun. Qazax Məhəmməd müəllim, bax, hər halda ekran qarşısında əyləşib bizi izləyən dostlarımız üçün də maraqlıdır, valideynlər üçün də maraqlıdır ki, yəni uşaqda hardasa belə deyək də fitri istedad olmalıdırmı, yoxsa kim müraciət elədi, qəbul eləyirsiniz həmin uşaqlar? Hər bir uşağı götürürük, bəli. Sadəcə bizim işimiz ondan ibarət ki, bizim borcumuzdur ki, hər bir uşağa dərsi keçək, öz, necə deyərlər, öz gücümüzü, öz istedadımızı onlara çatdıraq və uşaq var, ritmi götürə bilmir, uşaq var, hərəkətdə fiziki çətinlik çəkir, uşaq var balacadır yaşda, ümumiyyətlə sağ-sol ayağı çaşdırırlar. Amma bizim işimiz hələ ondan ibarətdir ki, müəllim onu keçməlidir. Yəni səbirlə, təmkinlə həmin uşaqları başa salırsınız. Və uşaqlar sizə maraqlıdır, mənə hər hansı bir uşaq cavab vermək istəyirsə, verə bilər. Hansı hərəkətlər eləməkdə çətinlik çəkirdiniz? Məsələn, ləzginka rəqsinə baxırsan ki, çox çətindir. Bəlkə də mənə çətin gəldi. Mən balaca vaxtdan xoşuma gəlir lezginka oynamaq. Əvvəlləri mən bir də xanımın yanına gedmişdim lezginka oynamağa. Sonra karantin oldu, bağlandı da, çıxdı. Aha, fəaliyyət dayandı orada. Sonra Xudatda açıldı lezginka. Biz uşaqlar yığışdı, başladıq hamımız oynamağa. Sonra seçimlər getdi qrupa, lezginka qrupuna. Müəllim bizi indi seçdi burada. Aha, gördü ki, sən ondan istəyirdim. Ondan istəyirdim. Mən ələ öz müəllimin qrupunda da olmuşdum. Qazax Məhəmməd müəllim gilən. Yəni, ilk olaraq Qazax Məhəmməd müəllim, mən başa düşdüm ki, dostumuzun danışığından ki, ilk olaraq Xaçmazda açmışdınız. Sonra necə oldu ki, Xudata getdiniz? Xaçmazda açdıq biz. Xaçmazda sadəcə karantinə əlaqədar fəaliyyətimiz dayandı. Sonra çox sağ olun, Leyla xanım bizə zəng elədi, bizə axtardı. Orada Renat hələ Xaçmazda mənim yanıma gəlirdi, tələbəm. Orada bir ay yanıma gəldi, sonra karantin oldu, bağlandı. Fəaliyyət dayandı. Sonra Leyla xanım açmaq istədi Xudatda və Renatın sayəsində hələ tapdı. Siz tanış oldunuz, hə? Açdıq Xudatda. Xudatda başladıq faizimizi. Nə yaxşı, xeyirli uğurlu olsun. Mən arzu edirəm ki, çoxlu belə gözəl şagirdləriniz olsun. Onlara siz gözəl rəqslər öyrədəsiniz və növbəti verilişimizdə də başqa xalqların rəqslərini də gətirəsiniz. Biz də nümayiş etdirək bu gözəl ballarımızın istedadlarını üzə çıxarmaq bizim borcumuzdur təbii ki. Fürsətdən istifadə edib salamları göndərmək istəyirəm. İşlədiyim Qusar Şəhər Uşaq İnsanət Məktəbinin bütün kollektivini salamlayıram. Başda Reyhan xanım olmaqla. Çox sağ olun, bir də bizi dəvətlədiniz, Allah razı olsun. Siz sağ olun, minnətdarıq ki, gəlib iştirak elədiniz. Çox sağ olun. Və gözəl bir rəqs olacaq növbəti rəqsimiz, düzdür mü? Və növbəti rəqsdə orada gördüyüm iki oğlan da iştirak eləyəcək. Mən istərdim ki, onlarla da tanış olaq, söhbət eləyək biraz, çünki rəqslə də sağollaşacaq. Gəlin dostlar, gəlin. Gəlin, gəlin, dayanın yanımda. Necəsiz? Yaxşı. Xoş gəlmişsiniz. Adın nədir? Şamil. Şamil. Vüsal. Vüsal. Və siz neçə aydır artıq bu rəqs qrupundasınız? Nə? Neçə ay? 7 aydır. 7 aydır. Yəni ilk gündən bu rəqs qrupundasınız. Hə? Növbəti rəqsinizi nümayiş elətdirməyə hazırsınız? Hə. Aha, o zaman dostlar sizi də dəvət eləyirəm. Gəlin bura. Çox sağ olun, bir daha minnətdaram gəlib proqramımızda iştirak etdiyiniz üçün. Əziz tamaşaçılarımı sizinlə də sağollaşırıq və sonda bu gözəl balalarımızın ifasında gözəl bir rəqs nümayiş etdirəcəklər. Özünüzə yaxşı baxın. Hələlik, buyurun uşaqlar.